Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramovla Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzayan arasında Qazaxıstanın Almatı şəhərində keçirilən görüş başa çatıb. Azərbaycanın Xarici İşlər Nazirliyi görüşün yekunları ilə bağlı məlumat yayıb. Məlumatda qeyd olunur ki, mayın 10-11-də Qazaxıstanın Almatı şəhərində Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramovla Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzayan arasında danışıqlar aparılıb. Nazirlər delimitasiya üzrə irəliləyişi və bununla bağlı əldə edilmiş razılaşmaları alqışlayıblar. Nazirlər və onların nümayəndə heyətləri Azərbaycan və Ermənistan arasında sülhün və dövlətlərarası münasibətlərin təsis edilməsi haqqında iki tərəfli saziş layihəsinin müddəalarının müzakirəsini davam etdiriblər. Tərəflər hələ də fikir ayrılıqlarının mövcud olduğu açıq qalan məsələlər üzrə danışıqları davam etdirməyə razılaşıblar. Səfər çərçivəsindən nazirlər Qazaxıstanın baş nazirinin müavini, Xarici İşlər Naziri Murat Nurtleyo ilə ayrı-ayrılıqda iki tərəfli, o cümlədən üç tərəfli formatda görüşüblər. Nazir Ceyhun Bayramov Azərbaycanla Ermənistan arasında danışıqlara ev sahibliyi etdiyinə görə Qazaxıstan tərəfinə minnətdarlığını bildirib, deyə Nazirliyin məlumatında qeyd olunur.